Xəbər verdiyimiz kimi Trump gözlənilmədən öz sosial şəbəkə səhifəsində Ukrayna müharibəsi ilə bağlı radikal, hətta indiyə qədər edilənlərlə müqayisədə aqressiv sayıla biləcək paylaşım edib. Trump bəyan edib ki, Ukrayna Avropa İttifaqının dəstəyi ilə Rusiyanın zəbt etdiyi bütün əraziləri geri ala bilər. Ukrayna ilə Rusiya arasındakı hərbi-iqtisadi vəziyyəti nəzərdən keçirib, tam başa düşərək, onun Rusiyada yaratdığı iqtisadi problemləri görəndə hesab edirəm ki, Ukrayna Avropa İttifaqının dəstəyi ilə döyüşmək və bütün Ukraynanı öz ilkin formasında geri qaytarmaq imkanına malikdir. Vaxt keçdikcə səbir və Avropanın maliyyə dəstəyi, xüsusilə də NATO'nun dəstəyi ilə bu müharibənin başladığı sərhədlərə qayıtmaq tamamilə real variantdır. Niyə də olmasın? Trump'ın sözlərinə görə Putin və Rusiya böyük iqtisadi problemlərlə üzləşiblər və indi Ukraynanın hərəkətə keçmə vaxtıdır. Ukrayna hökuməti öz ölkəsini ilkin vəziyyətə qaytara və kim bilir, bəlkə də daha da irəli gedə bilər. Putin və Rusiya böyük iqtisadi sıxıntı içindədir və indi Ukraynanın hərəkətə keçmə vaxtıdır. Daha ətraflı məlumatı aspolitika.info saytından əldə edə bilərsiniz.